silendərə ehtiyac olmadan köhnə reseptlə mixək ətirlı heyva cəmi necə hazırlanır bilmək istəyirsinizsə videonu sağadəki izləyin. Salam dəyərli izləyicilər, hər birinizi xoş gəldik. Gününüz xeyirli uğurlu olsun. Bu gün mən sizlər üçün videoda da gördüyünüz bu köhnə kitabdakı reseptlə mixək ətirlı heyva cəmi hazırlayacağam. Heyvalları təmiz şəkildə yuyub, suyunun qurumasını gözlədikdən sonra bu şəkildə dilimlərə ayırırıq. Bu arada onu qeyd etdim ki, heyvalların üzərindəki kara məkkələri mütləq kəsib çıxarmaq lazımdır. Təmizlənmiş meyvələrin çəkisi 1 kilo 700 qramdır. İndi isə doğradığımız meyvələrin üzərinə təxminən 1 litr su əlavə elirəm. Əvvəlcə qrovotun üzərində qaynarə düşdükdən sonra isə Qabotta bişirirəm. Qaynamağa başladı. Burada ən önəmlisidir ki, meyvələr tam yumşaq bişsin. Bişmə müddəti heyvanın növünə asılı olaraq dəyişə bilər. Bəzi meyvələr çox yumşaq, bəziləri isə həttindən artıq bərk olur. Bişənə yaxını içərisinə 3 ədəd mixək də əlavə eləyirəm. Sövqə görə siz sayını artıra bilərsiniz. Bişmiş meyvəni aşdıdan da keçiririk. Çəngəllə və ya bud əlinizlə nəzə bilərsiz. Gördüyünüz kimi mən tam şəkildə əzib qurtardım. Bu da qabığ hissəsidir. Üzərinə 900 qram şəkər tozu əlavə edib yaxşı-yaxşı qarışdırırıq ə e, yaxşı qarışdırmaq lazımdı ki, tam həll olsun. Taxta qarışıqla qarışdırsanız, daha yaxşı olar. Hardasa mən 3-4 dəqiqə ərzində yaxşı-yaxşı e, qarışdırdım, əmin oldum ki, şəkər tozu tam həll oldu. Orta odun üzərində qaynarə düşənədək, ara vermədən qarışdıraraq bişirirəm. Qaynarə düşdikdən sonra qazanımızın üstünə qapağı yarərtil vəziyyətdə qoyuram. Bu və ona görədir ki, çəm bişdikdə kənara atılmasın. Qarışdırmaq da yaxdan çıxarmırıq ki, qazan deformasın. Tam bişdikdən sonra ocağı söndürüb soyumasını gözləyirik. Baxın, qatılığı bu şəkildə olmalıdır. Fikir verirsizsə qaşığı çevirdikdə cəm tökülmür. Daha tez soyunması üçün geniş bir qabın içərisinə alıram. Soyuduqca rəngi daha da gözəlləşir. Mənim evladlarım səhər yeməyində kərə yağının üzərinə heyva cəmi çəkib yeməyi çox sevirlər. Və sizi inandırım ki, dadı həqiqətən çox ləzzətli olur. Aranızda heyva cəmini bu tərzi də sınayan var, varsa, rəyini yazmağı unutmayın. Həmçinin bu çəmini şirniyyatlarda da istifadə edə bilərsiniz. Dəyərli izləyicilər, bugünkü videomun da sonuna gəldik. Videonu izleyen hər kəsə təşəkkür eləyirəm. Videolarımdan daha tez xəbərdar olmaq üçün bildirimləri aktiv eləməyi unutmayın. Yeni gələn izləyicilər, ümidvaram ki, videom xoşunuza gəldi. Siz də kanala abunə olaraq mənə dəstək ola bilərsiniz. İnşallah, gələn videolarda görüşərik. Sağ olun, salamat qalın.